National Geographic jurnalının tanınmış fotojornalisti, Fransa da yaşayan dünya şöhretli Azərbaycanlı fotoqraf Rıza Diqqəti Kəlbəcərlə bağlı müqayisəli paylaşım edib. Dünyanın qaynar nöqtələrində olan 1-ci və 2-ci Qarabağ müharibəsinin canlı şahidi Rıza Diqqəti 1992-ci il və işğaldan sonra terrora məruz qalan Kəlbəcərin 2021-ci il fotolarını video şəklində paylaşıb. Kəlbəcərin tarixən mədəniyyət mərkəzi olduğunu ların əhatəsində qədim daşlarla, minlərlə heykel, müxtəlif sənət əsərləri və qızıl mədənləri ilə tanındığını vurğulayıb. Qeyd edib ki, ermənilər bu torpağı işğal etdikdən sonra onlar buranın sakinlərinə 10 saat vaxt verdilər ki, buranı tərk etsinlər. Çoxlarının sa həyatına son qoydular. Əksəriyyət dağlarda, qarda, çovğunda həyatını itirdi. Ermənilər burada qəbirlər də daxil olmaqla, əllərinə keçən hər şeyi məhv etdilər. Bir memar olaraq işə bu muzeyləri və onların qədim fasadlarını görmək istəmişəm. Mən indi Kəlbəcərə daxil olanda heç bir şey tapa bilmədim. Onlar bu muzeylərin təməlini belə məhv ediblər. Mən təəccüb etdim ki, minlərlə əsər və qədim qızıl heykəllər necə yox edilə bilər. Xahiş edirəm bu sualı paylaşaq və UNESCO-ya ünvanlayaq. Bunlar sadəcə tolan edilən mədəni irsimizin bir hissəsidir, deyə paylaşımda qeyd olunur.